Bismillahirrahmanirrahim. Bihinesta'in na'khairan naasira va mu'in. Wa sallallahu ala sayyidina wa nabiyyina wa alihi tahiri va la'natullahu ala a'da'i mazmi'in. Min al'ani ila laika ayyuhi al-din nahmaduhu wa nasta'inuhu. Alayhi assalam. Qa'sul balaghan 10. hutbesinde yine şeytanların ve şeytan sıfatı insanların Fitna fasadına işarə eləyərək buyurur ki Əlavəənə şeytan qanaqət semə hizbəhu və stəzləbə xeyləhu və rəzələ. Birünə cəmat yenə də şeytan öz dəstəsini, öz komandasını, öz hizbin toplayıb cəmləb birə və stəzləbə xeyləhu və rəzələ. Və e, piyada və səvari qoşunların e, yığıb ətrafına Yəni cinayətdir bundan ki, nə qədər gücü var, nə qədə istifadə eləməli. Adamları var, yərləri var. Hamsını toplayıb və inna ma'i la basirate. Amma bu işlərin hamısının müqabilində mənim də özümə görə bir fikrim var, bəsirətim var. Yəni nə qədər ki bu öz komandasını toplayıb ətrafına və nə qədə piyada qoşun yığa, nə qədər atlı qoşun yığa, hansı fitnələrdən, fəsaddlardan istifadə eləyə və hansı yollardan, hiylələrdən, taktikalardan istifadə eləyə. İnnamə bi-l-basirət. Mənim özümün də özümə görə düşüncəm, fikrim və özümə görə taktikam vardı. Özümə görə o fitnələrin və fəsaddların hamısının arasından çıxmağa qüdrətim vardı, düşüncəm vardı və ular bu yollarla ancaq özlərinə ziyan edəcəklər. Mən öz vəzifə şərəmi gözəl bilirəm. Maləbbəstü əla nəfsə vəla lobbəsə əleyh. Mən heç vaxt özümü, özümü Allah atmamışam nə də heç vaxt məni Allah atmayıblar. Mən keçən xutbələrin birində buyurmuşdum ki, and olsun Allah'a, həqqi tanıyandan onda şəkkə geləmadım və heç kimdə şəkkə salmadım. Mən də heç kimə allatmamışam evana da heç kim məni allada bilməyəcək. Bu olmayıb və olmayacaq. Və əyyimullaha la ufritan lehum hauzan ana matihu. And olsun Allah'a ki, mən onların bir e, quyu qazacam və o quyunun üzərində hakimiyyəti özüm bərpa eləyəcəm. la yasturun anhu və la yauduna ile ondan çıxa bilməyəcəklər o quyudan nə də ordan qayta bilməyəcəklər. Bunlar fikirləşirlər ki, bu hirlərlə və bu fəsaddlarla, bu fitnələrlə hansısa yolu məğmüzünə bağlasınlar və e, demək olar ki, istədikləri kimi hərəkət elasınlar. Amma xeyr, bunlar əslində e, özlərinə ziyan aparacaqlar və mən bir quyu qazacam. Bunlar da o quyunun içərisində qalacaqlar və oradan da sığmağı güdrətində olmayacaqlar. Daha doğrusu e, mən imkan verməyəcəm onların fitnələrin, fəsaddarının ilə e, beşiiklə boğacağam. Bundan artıq daha mən bunların işlərinə sabr elənməyəcəm. 11-ci xütbədə Hzrət e, oğlu Məhəmməd Hanafiyə deməli e, müraciət elir, xitab elir və Cəmal muharibəsindəki Əleyhəssalam bayrağı Məhəmməd Hənəfiyə vermişdi. Oğul Məhəmməd Hənəfiyə və e, bayrağı ona verib qoşunun başçılığının əsas bir hissəsinin başçılığını ona tapşıranda bir neçə cümlənin, bir neçə cümlənin zimnində həzrət e, ona bəzi işarələr elir və e, bir növ vəzifəsin ona başa salır. Buyurur ki, təzə gül cibalı və latəzul e, məqamında elə möhkəm diyan ki, e, dağlar zail olar, aradan gedər. Dağlar sökülər, dağılar itər, amma sən aradan getmə. Kinayədir bundan ki, hətta dağdan da möhkəm olcun. Sən e, elə bilərsən, batil bir yolda sən elə bilərsən, Məsələn, e, burda kiməsə hansı cəhətdən isə keçəcək eləməlisən kiməsə, məsələn, belə deyimdə, e, kimsə yola verməlisən, nədənsə sazışa getməlisən, bunları heç vaxt yadvasalmacını və heç bunlar barəsində fikirləşməklə dağlardan da möhkəm oldunan. Hətta dağlardan möhkəm o dərəcədə möhkəm oldun ki, bizdən bu işlərin qabağında dağlar da dayanabilməsə, dağ da dağılsa, sökülsə, aradan getsə, amvasan ne dicənən möhkəm deyəncə, da yer kürrəsinin msimarı da dağlar. Ələylə salam başqa xutbələrinin birində də bunu buyurur və bu gün elm də onu qəbul edir ki, dağlar yerin tarazlığını saxlayırlar, yerin möhkəmliyini saxlayırlar yer otaqların vasitəsilə möhkəmlənibdir. Və bu hətta e, dağ buyurur ki, e, bu möhkəmliyini itirib e, məhv olub aradan getsə də, sən diyangının. Bu da kinayədir, bayaq işarə elədim ondan ki, həzrət istəyir e, nenəsinin e, ona başa salsın ki, ola bilər hadsansa nə vaxtsa hansı bir andasa bir səhnə bir hadisə sənin qəlbinə şübhə salar və yaxud səni e, ürəyi yumşaldar və yaxud e, səni şəkkgə salar ki e, bu məsələn buna keçəcəyəm bu məsələdə biraz e, müdaxilə edim sazı şelim burada məsələn fərz edək ki belə də buna rəhəmim gəlsin yox ailə bu qəzəb özü Allahın insana verdiyi bir qüvvədir. Düzdür, cərai o qəzəb şücaətə çevrilir və bu insanlarda da o qəzəb şücaətə çevrilmişdi. Və şücaət Allahın verdiyi bir qüvvədir, bir qudrətdir. Biz onu lazım olan yerdə istədiyimiz qədər və lazım olan qədər istifadə etməliyik və istifadə etməsək vəzifəmizə nənəm şüc, əmləm şuconda. Və bunun misalında başqa yerlərdə də var. Həzrət iki sazış eləmiş və belə də Ələyhis salamın dəf'iyyət və cəzbiyyət məsələsində ki, məsələn Şibli Şəmil deyir ki, bu kişinin dəf'iyyəti və cəzbiyyəti hamısı Allaha xatir olub. Muharibə meydanına girəndə elə igidlərin başını kəsib ki, tarixdə heç kimcə sərət eləməyib onlarla ə e, hətta üz üzə gəlmən ən ki olaraq qılıç salmağa amma bəzən də gəlir görsən e, düşüb atından yerə dizə çöküb və kiminsə qabağında təvazü eləyib. O igidlərdən, pahlavanlardan məsələn Əmr ibn Əbdəbəz kimi bunu diz çökdürər insanlardan Qufənin yetim bir uşağı kimi ki heç kimdir əlini diz çökdürə bilmədi, ancaq yetim uşaqlar ə yetim uşaqlar idi ki, əlini atından salırdı və qarşısında diz çökdürürdü. Bu, e, həzrət işarə eləyir ki, e, sən e, Allah bəzən elə fikirləşərlər ki, məsələn, bizcibudura adam öldürdü, ya məsələn, döyüş elədi, qan töküldü, falan oldu, bəsməkan oldu bu. Allahın razılığı yoxdur burada. Xeyr, Allahın özü buyurur ki, Allahım və aidu ləhüm məstəətətun min qüvvətinlə men ribatül xeyr çaha amadəl olun hazırlanın nəcucət çatır silahınızdan və başqa can atlardan ki özü özün toplayın turhibunəbə adəvəkum və adəvəllah ki o təczihatın vasitəsi ilə öz düşmənlərinizi və Allahın düşmənlərinin qəlbinə nənün qorxu salın ki onlar qorxsunlar və çəkinsinlər ona görə Bu yer sən möhkəmsən, həkssən, haqqın yolunda sabit qədəmsən, ona görə də heç vaxt qəlbinə bir şübhə yolu salmacın. Çünki həzrət Peyğəmbərdən hədis varımızdır, buyurur ki: "Əl-möminu əşəddu min dīni fī dīnihī min al-cibāl rāsiyə." E, deməli, mömin öz dinində cərəc e, dağlardan da nə olsun, möhkəm olsun və dağlardan da, eee, dağdan da daha möhkəm olsun. Və zalikənəl-cəbələqəd yən hətminhu. Eee, bu dağdan da möhkəm olsun, belə bu cürədir bunun məsarəsi. Bəzən eee, dağdan bir daş qopur və dağdan bir şey yonub çıxardılar, ayrılırlar ə kad yunhatu minhu wal mu'minu la yaqduru ahadun ala an yanhatam min dinhi shay'in amma e, mu'min belədir ki heç vaxt onun dinindən heç kim nəsa ayıra bilmir nəsa qopardı bilmir götürə bilmir ona görə mu'min dağdan da möhkəmdir dağdan möhkəmliyinin də dəlili. Hazrat buyurdu ki, budur ki, dağdan nəsə qopardı bayırmaq olur, amma möminin dinindən tecinə qopardıb ayırmaq olmur. Və yaxud məsələn, daşığa bir hədisdə var ki, mömin dəmir, dəmirdən də möhkəmdir. Bir niyə? Deyir, çünki dəmiri qızdırıb əyib istədiyin formaya sala bilirsən, əridib istədiyin formaya sala bilirsən. Əmmə mümin nə isti, nə soyuq, heç birini neyə bilmir. Demək olar ki, ona təsir edə bilmir. Nə isti, nə soyuq möminə təsir edə bilmir ki, hətta bir başqa da bir hədisdə varımızdır ki, Əl-müminu kalcəbül rasih la tuharrikuhul awasif. Mümin möhkəm dağlar kimidir ki, onu heç bir tufan, heç bir şiddətli külək tərpədə bilmir. Çünki bu biri hədislər isə deyir, hətta e, o dağlardan da nədir? Artıqdır. Həzrətsə sözünün ardında buyurur ki: "Əzzə əla nacizlik, dişləri bir-birinə möhkəm sıx. Təzə olur cibalı və latəzul, əzzə əla nacizlik, e, dişləri bir-birinə ənəcilən möhkəm sıxılan." Və biz bilirik ki, e, bu e, bir e, bu da bir işarə, bu da bir əlamətdir ki, insan işlərim bir-birinə möhkəm sanda, eee, qorxu halında, həyecan halında bir növ o insanda e, biraz möhkəmlik və sakitlik, rahatçılıq əmələ gələr. O həyecan, o qorxu onu demək olar ki, ələ ayağı nəstirməklə, çənəsi nəstirmənin fikrin yayındırmaz. Möhkəm deyənar, eee, təmərküzü fikrinin toplanmağı də ha şiddətli olar. Ona görə həzrət vurur ki, e, dişləri bir-birinə möhkəm sıxılan əyri laha cumcumatök və nənəcinən öz başçası Allaha kirayə verilən, ariyə verilən, kirayə verilən, başçası Allaha kirayə verilən. Çünki mümkündür çox şey işarə olunsun burada. Biri budur ki, çox çətin məqamlarda insan özü Nə də zəin sətimi ilə düşünə bilər. Və mən eləyəcəm, mən amaləcətirəcəm, mən vuracağam, mən çəkiləcəm, mən hücum eləyəcəm. Bu orada insanın öz ixtiyarına qalır. Amma insan özünün vücudun başçası o, yəni insanı idarə edən mərkəzi Allahın ixtiyarında qoy ki, Allah Taala sənə idarə eləsin. Baxmirəm ki, sən elə bilədsən ki, hələ mən düşündüm, amma əslində onu Allah Taala irade elir. Allah Taala Qurani Kerimdə peyğəmbərə buyurur ki: "Marı əməy təcrizəməktə tə və lakinnəllaha rəma." O qumu ki sanatdın düşmənin gözün tutdu. O qumu marı əməy təcrizəməktə. Tə. Sən atanda, sən atmadın və lakinnəllaha rəma. Amma Allah Taala atdı. Onu əslində o iş Allahın işi idi. Burada da deyir başcası olub. Allaha kiraya verdinən ki, e, nə ensən ə bu işlərdən yaxşı nəticə tapasan və nəhsül və lağanın şərhində yazırlar ki, bəziləri belə istifadə edirlər ki, həzrətin bu sözü ki, başcası Allaha kiraya verginən işarə buna da işarə elərdi ki, Məhəmməd hənəfiə bu döyüşdə, bu cinahda qalıb olacaq və sağ-salamat qaydadacaq. Niyə üçün? Deyir, ariyə vercən. Adətən ariyə verildən şey, kirayə verildən şey bir müddətdən sonra nəyənir? Sahibinə qayıdır. Ona görə də deyir ki, ariyə ver, yəni ver bu özü qaydadaca sansan da sən, yəni sağ-salamat qayıdıb gələcəsən. Və tid fil arzi qədəmək. Həzrət vurucu qədəmləri, ayaqları o yerə möhkəm vurduqla, möhkəm yapışdırqla. Ə e, əyy deməli Qurani Kərimdə də ayə varımızdı ki, ə ya eyühellezinin aamən və izaləqitun fi'atan fəsbetu ey şəxslər ki, iman gətiribsiz, müharibə meydanında düşmənlə üzbəüz dayandınız, düşmənlə üzbəüz gəldiniz, fəsbetu möhkəm dayanın. Həzrət də buyurur ki, tedfil arzə qədəmək ayaqları ilə necə ilə möhkəm vur yerəcinən, ə e, möhkəm yapışdır yerə bu da işarə bunlardır ki, heç vaxt geri çəkilmək, meydandan geri çəkilmək, meydandan qaçmaq, e, fikrini, əslən fikrində, zehnində də belə dolandırmacın. Kimsən fikirləşəsən ki, müharibə biraz çətin olar, düşmən biraz sıxar, mən meydandan qaçam, çəkiləm, canıma necat verəm, bunu heç heç vaxt fikirləşmə. Tidfil ərzaq qədəmək ayaqları möhkəm yapışdırıcılıqla yerə ya e, qabağa gedəcəsən e, düşməni məhv eləyəcənsən ya da ayaqı möhkəm yapışdırıb yerdə düşmənlə mübarizə eləyəcəksən. E, düşmən hətta səni öldürsə də belə. Bizim proqramımızla, bizim planımızla, bizim işimizdə, əməlimizdə düşmən qarşısında geri çəkilmə yoxdur. 5-ci cümləsində həzrət bu xutbənin 5-ci cümləsində buyurur ki, irmi bibəsərək aksal qolm. E, baxışları o, qoşunun arxasına atılan baxışları o, qoşunun arxasına atılan, yəni bunun da deməli mənası budur ki, e, buyurur ki, e, yəni nəinki düşmanı gözün qabağındakıları hesab elə ilə gör ilə ki məsələn bu düşmən elə budur yox hətta qoşunun axırına qədər nəzər elə ilə bax ilə gör bu qoşun nə qədə yeri əhatə elib və e, bütün qoşunun hamısının düşmən qoşunun hamısı nəzarətin altında olsun heç tərəfdən qəflət eləməyin Bir cənci bu qoşunun sağ cənəhi var, sol cənəhi var, bu qoşunun arxası var və baxmaqla bunların sərhəddi məhdudəsini bil və hardan hansı hücumlar olar, o hücumlar dəqiq zehnində dolanmalıdır cinan və onlara qarşı Leynəginən e, bir tədbir görgünən ki, olmasın ki, qoşunun hansı hissəsində, hansı hissəsindən səsens gəflətli olasan və sənin yadından çıxa, onlar da hücum edib səni ənənələr məğlub edirlər. Bu birdir. Başqa e, izahçılar da, şərhçilər də buyurur ki, Həzrət Məhəmməd hənəfiyə deyir ki, 20 bəsərakə əksel qom bu qomunla sən e, qomun axırına baxcın, əvvəlinə bax yəni, e, yəni uz keçmişinə bax qom qomun. Sən elə bir cəmiyyətlə Elə bir dəstəylə Üzbəristan, elə bir dəstəylə mo vuruşmağa gedirsən ki, bu dəstənin dünəni məşrüç idi. Dünəni tiçanlıqda gəzirdi. Dünənləri bunlar iylənmiş su içirdilər. Dünənləri bunlar daşdıqlarda yatırdılar. Bu o qolumdu ki, o dəstədir ki, dünənləri bunlar özlərinin sülbindən belindən gəlmiş qızları diridirib asdırırdılar və onu qəhrəmanlıq hesab eləyirdilər ona fəhl hesab eləyirdər. Ortaya çıxanda, məhəlliyə çıxanda, söhbətə gələndə qəbilələr bir-birinə iftihar eləyirlər ki, siz biz sizdən qeyrətliyi. Niyə? Biz məsələn 10 dana qız basdırmışıq, sizcə 5 dana qız basdırmışıq, basdırmısız. Və həzrət buna deyir ki, 20 məsələ ki, əksal o qom nəzərləri qomun arxasına, dünənininə, o birisi gününə bax atğan ki, bax gör bu qom dünənləri, ondan qabaqcı gün nə idilər? Bu günləri gəliblər, İslam çöynəyəcəyiblər və İslam bayrağı götürüblər, İslam ələmi götürüblər, İslamın müdafiə adı ilə, ondan sonra həqqi müdafiə adı ilə çıxıblar ortalığa. Vaxt ilə bu qovunun arxasına, hələ cəhalət dövrünün qanunları, cəhalət dövrünün necə deyirlər, fitnəsi, fəsadı, çirkinlikləri bunların zehnindən, bunların qəlbindən tamızdan deyib ona görə həzrət işarə eləyir ki, bu qovmun arxına bax. Belə bir dəstə ilə üzbəssənsən, sağda adi bir dəstə ilə üzbə üzləyirsən. Və quzza basərək həzrət bulucu e, gözləri yum. Bax bu tərəfdən deyir ki, bax bu qovmun arxısına. Bu tərəfdən ki, iki cür izah olundu. Biri budur ki, tam şəkildə qovmu nəcindən əhatə eləcədən, biri də bu idi ki, bunun dünənçi keçmişinə baxınca gör hardan gəliblər, hardan süitisiblər, hardan tərbiyə alıblar və qəlblərində hansı ideyoloji yanurlar, hansı ideyanı yaşadırlar. O cəhətdən bax ik onun ardıyca da cümləsində buyurur ki, quzza basaraq gözləri yumğunun. Gözləri yumğunun. Bəs bu nə mənanədədir? Bunun da deyir e, özüvi Bu qoşunun e, elə bir böyüllüyindən gözləyirəm görən. Bu qoşunun böyüllüyindən gözləyirəm görən. Niyə? Sən elə qoşunu ancaq qarşın qarşında neçə nəfər səninlə üzbəzdirlər elə o hesabələcən. Elə, elə hesabələcən ki, sənin düşmənin ancaq bunlardır. Qoşunun hamısını hesabələsən, onda sənin qəlbinə qorxu gələr. Ondan sonra vəhşət gələr. Ondan sonra məyus olarsan buların hamısı ilə vuruşub buları məğlub edəmədiyin. Sən təsəvvür elə ki, sənin qabağındakı bu 5 nəfərdir. Gözləri yüngüldə buna işarədir. Ki de vəğəzül əbsara fə innəhu ərbətül cəşir. Deməli nəhcül bəlağədə həzrəti aləyləssalamın başqa bir sözü də var. Buyurur ki, gözlərinizi yumun. Təssuzun qəlbləriniz möhkəm e, və ruhlarınızın olsun, ahram olsun, sakit olsun. Yəni bunların böyəliyi nədir? Sizə e, qorxu gətirməsin və qəlblərinizi nələməsin, titrətməsin. Siz elə onları kəl adam yox kimi hesab eləyin ki, nə olsun, ta e, elə bel qəlbi z möhkəm və ruhuzdan olsun əhram olsun, rahatçılıq olsun. Və Allah e, axırda həzrət sözünün axırında e, bir söz işlədir. Bununla deməli, e, təzül möhkəmliyi vəsiyyət edirümə. Demə onlar ki, bu neçə cümlənin içərisində həzrət bütün o döyüşün hər lazım olan şeylərini e, Məhəmməd hənəfiyə deyir. Möhkəm ol. Ayğo yerə möhkəm bas. Bu qomun keçmişin fikirləş. Ə bütün əhatələ bu qomun barəsində bağışın olsun. Gözü yum ki, sən qoşunun çoxluğu, böyüklüyü sənə nenəməsin, səni vahşətə qorxuya salmasın və bunların hamısı sənin vəzifəndir. Sən bunları əməl edəməzsən. Bu dediklərəm başcası, Allaha kirayə ver. Bu da sənin vəzifəndir. Bəs sən bu vəzifələrə düzgün əməl etsən, sonrasından narahat olma. Niyə? Və alam en-nassə mən ində Allahu Sübhana bilincə ki köməklik, qələbə ancaq Allah tərəfindəndir. Bu dediyim 5 dənə şey sənin vəzifəndir, bizdə ilahi vəzifəndir. Sən bu 5 dənə əməli şeyə əməl edəndən sonra qələbə vəzifəsi isə Allahın bu öhdəsindədir. Sən görə bu 5 dənə şəraitə əməl etsən, qalıb eləmək, ondan sonra qələbə vermək və qələbəni gətirmək Allahındır. Bu sözləm də tam şəkildə insanın qəlbində rahatlıq əmələ gətirir. Ki, yəni mən şərhi vəzifə məbujunəmdəlsəm, şərq mənim işim, mənim vəzifəm, mənim borcum, şərhi vəzifəni əmlə iləməydə. Amma nəticə nəticə Allahlıqdır. Nəticə ki bu işlərin hamısından qələbədir, o Allahın əlindədir, Allahın ixtiyarındadır. Allahdır o qələbəni, o necə deyirlər, medalı ona verəcək ki, vəzifəsinə nə edib düzgün əməl edib, şəraitinin hamısını yerinə yetirib. Sən bu dediklərimi elə və bu dedikləmə əməl elə, bu dediklərime riayət eləcünə innən nəsrə min indillahü subhana, eee qaləbə də paç olan, subhan olan Allahın tərəfindəndir və sallallahu əla səyyidinə və nəbiynə aləhi təhirin.